Regionumuzda vəziyyəti pozmaq əvəzinə sülhə kömək eləyin. Bunu Azərbaycanın Fransadakı səfiri Leyla Abdullayeva Le Figaro qəzetində dərc olunan Bakının Fransanı ləkələmək üçün böyük hücumu adlı məqalə ilə bağlı X səhifəsindəki şərhində bildirib. Siz hələ də Qarabağın Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazisinin bir parçası olduğunu bilmirmiş kimi davranırsınız. Uzun müddətdən sonra regionda ilk dəfə olaraq ədalətli və davamlı sülh mümkündür. Sülhün həqiqətə ehtiyacı var. Yalan rəvayətlərə yox deyə səfir qeyd eləyib.